Ucus məyusum borlu sümüllərdən olub, 2 ucdan və bir cisimdən ibarətdir. 2 uc deyildikdə, 2 epifiz adlanır. Distal hissə, proksimal hissə və cisim dediyimiz diafiz hissədir. Deməli, bu sümüyün proksimal hissəsi gördüyümüz kimi kürəvidir. Həmçinin bunun üzərində bud başının girdə bağına məxsus çuxur yerləşir ki, bu çuxur deyilib, ov capitis femoris axı burada bunu görə bilərsiz. Bu arxadan görünüşüdür, bu öndən görünüşüdür. Bunlara mütləq diqqət yetirək. Deməli bu çümüyündə başı ilə cismi, bud boynu, kolum femoris vasitəsilə birləşir. Bu çümüyünün başı ilə bu çümüyünün cismi bud boynu vasitəsilə birləşir. Baxın burada da hərsinin göstərilib, həm öndən, həm arxadan bud boynu göstərilir. Bu boynun cismə keçən yerində iki burma mövcuddur. Bunlardan biri böyük burmadır, bir də kiçik burmadır. Trokhanter major, trokhanter minor minor burdadır. Bu Dedik ki, həmçinin transxenter minor. Bu hissə transxenter minor. Bədə göstərək. Və isə transxenter majordur. E, transxenter majorla transxenter minoru önündən bir xətt ayırır ki, bu xəttə dəyəcək liniyə interxantreyka, e, arxadan isə krista, e, yəni daraqlı e, burma arası adlanır. Bu isə e, burma arası xətt adlanır. Bu isə burma arası daraq adlanır təyridiyimiz bu və krissa daraq deməkdir. Böyük burmanın içəri səthində əzələlərin bağlanmasına məxsus çuxurlar var. Böyük burmanın içəri səthində əzələlərin bağlanmasına məxsus çuxurlar var. Bu nəzər dərsinə daha yaxşı keçəcəyik. Bu sümüyün cismi gördüyümüz kimi silindr formasında olur. Bu sümüyümüzün cismi, baxın, buradan da belə bir çəksək, gördüyünüz kimi həqiqətən bu silindr formasında gedir. Yəni başqa bir formaya oxşayan deyil hazda məntiqini tutmaq olar. Disminin dal səthində çəkək ötür xətt liniya aspera. Baxın bu disminin dal səthi. Dal səthi dedikdə arxa səth nəzər tutdur, təbii ki, arxadan görünüşəcək tutdur. Liniya aspera adlanır. Bu isə özü iki dodağa bölünür. Pair dodaq və içəri dodaq. İçəri dodaq medial, pair dodaq lateral. Lateral ilə hissə gəlir burdan kristaya məxsus bir hissədir. Medial hissə isə gəlir liniya, yəni Lateral hissə burma arası darağa məxsusdur. Medial isə e, burma arası xəttə məxsusdur. Sadəcə bir qaydadır. E, yəni keçir bel sözlə kəsirdiyəldik. Bu sümüyün distal ucunda, bu sümüyün distal ucuna kəsək, burada kələk götür, deməli, bu, burada kələk götür, xətt dodaqlara ayrılır və bunlar arasından qalan sahə, dizaltı sət, facies pubitea adlanır. Baxın, bu dizaltı sətdir, facies pubitea. Arxadan görünüşdə əlimizi dizimizdən alta qoysaq, orada bir qabarıqlıq müşahidə edəcəyik ki, bu facies pubitea adlanır, yəni dizaltı sətin qabarıqlığıdır. İçək yəni, götür xəttdə dodaqlara ayrılır dediyimizdə həmin hissə nəzərə tutulur ki, o da kələk götür formadadır. Bu sümüyün aşağı ucunda, yəni distal ucunda içəri və bayır konduluslar. İçəri və bayır konduluslar, epikonduluslar və konduluslar öz epikonduluslara bölünür. Həmçinin yəni kondulusun üzərində də epikonduluslardir. Lateralis, epicondylus medialis. Burada kondulusları göstərməyib, amma biz yenə də deyək qa göstərilmiş kondulostatialis, kondulsmedialis. Bunların da üzərlə müvafiq olaraq kondulostatialis, epikondulostatialis eyni zamanda müəyyən olaraq kondusmedialisin üzərində epikondusmedialis göstərilir. Konduluslar ümumiyyətlə üzərlə həmişə bikonduluslar olur. Yəni bunda belə bu cür yadda saxlaya bilərik. E, Görürsünüz ki, bu kondulusların arasında da isə müəyyən bir çuxur var ki, bu çuxura deyəcək fossae intercondylaris, yəni interkalyar yəni ə, kondlus arası çuxur deyirik buna. Və ön tərəfdə disk kapasitesi, face is patellaris, walker. Qədər.